Bu şeir vətənin qəhrəman oğlu Əsədov Toğrul xan Kişioğluna həsr olunur. Şeirin müəllifi Mehri Ağdamlı. Dağlara səs saldın, dedin gəlirəm. Elin şah vüqarı, Laçın qartalı. Qəlbin yaralıydı, yaxşı bilirəm. Dağlara şığıdın, Laçın övladı. Elin şah vüqarı, Laçın qartalı. Dolama yollardan zəfərlə keçdin. Dağlar bulağından, sulardan içdin. Zəfər bayrağı ilə elinə girdin. Dağlara şığıdın, Laçın övladı. Elin şah vüqarı, Laçın qartalı. Mən heyran olmuşam şah vüqarına. Zəfərlə sən çatdın arzularına. Sən müjdə gətirdin öz torpağına. Dağlara şığıdın, Laçın övladı. Elin şah vüqarı, Laçın qartalı. Elin şah vüqarı, Laçın qartalı. Laçın qartalı.